uşaqlara baxdıqda isə görürük ki, uşaqların çox böyük həvəsi var. Uşaqlar uduzmaq istəmirlər, uşaqlar mübarizə aparırlar. Mübarizə aparmaqları belə gözəldir. Mən keçən dəfə də burada oynamışdım, keçən ildə. Yəni bu ildə artıq uşaqlarda da istəyirsən ki, daha yaxşı oynayırlar, daha çətin, daha uzun zamana qalib gəlirəm onlara. Bizim ingilis məktəbimizdə Şahriyarla çoxlu oyunçular oynayırdı və mən onlardan biri idim. Çalışdım, o da çalışdı mənə qarşı oynamağa. Uzun oyun keçdi və mən axırda uduzdum. Uduzmağıma baxmayaraq, o ən çox mənlə düşünürdü oynayanda. Və onun üçün mən yaxşı oyuncuydum və dedi ki, mən yaxşı oynadım axırdan sonra. Bugün bizim məktəbdə şahmat çempionatı keçdi. Biz orada iştirak etdik. Oyun xoşumuza gəldi. Belə bir şeylərin Azərbaycanda olmalı çox gözəldir. Yəni, ümid edirəm ki, başqa məktəblər də baxar və belə bir uşaqlarla görüşdə çox böyük bir addım atar. Bugün şahmat oyununda sinifdə mən birinci oldum. Mən çox sevindim. Mən bugün qalib oldum. Şəhriyara bir də məktəbimə təşəkkür edirəm. Şahmatın uşaqların düşüncəsinə gələcək həyatında çox böyük rol var.